Bu il təqribən 250 tona yaxın bal istehsal edilən Zaqatalada arı məhsullarına maraq yoxdur. Səbəb bəzarçıların arı südü, çiçək tozu, vərəmum və digər məhsulların hazırlanması istiqamətində yetərincə bilgiyə və lazım avadanlığa malik olmamaları və yerli bazarda bu məhsullara tələbatın az olmasıdır. Bal ailə var, yəni 50 arı ailəsi var yaşayıb arxanda da. Harası 500-600 kiloya qədər də əldə edirik məhsulumuzu biz. Arı südüdür, çiçək tozudur, vərəmumdur, bunlar hamısı xeyli bir şeylər məhluddur. Acaq biz onu istifadə edirik, acaq bizdə yalnız baldır. Azərbaycanda hələ ki, arının baldan başqa məhsulları ilə məşğul olan arıxanalar, ixtisaslaşmış arıxanalar, arıçılar mövcud deyil. Bu istiqamətdə müəyyən addımlar atmaq haqqında yəni düşünürük. Artıq Azərbaycan Arıçılar Assosiasiyası olaraq planlaşdırırıq ki, arıçılara kurslar keçək, arı südünün yığılması istiqamətində, çiçək tozunun yığılması, emal olunması, saxlanması istiqamətində. Mütəxəssislər deyir ki, arıçılığın daha çox inkişaf etdiyi digər ölkələrdə, eləcə də qonşu Türkiyədə hər bir arı təsərrüfatı ayrıca məhsulun istehsalı üzrə təkmilləşib. Bu təcrübələrin Azərbaycana da gətirilməsi arıçılığın inkişafı üçün stimul rolunu oynaya bilər. Pərvanə Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala.